Şahberet, Aptan gelişine reaksiyon orada. Razısınız onun, yok ya onun semereli olacağına inanmanızı var mı? Əvvəla, bu əvvəlki aksiyalardan fərqli olaraq indi çox konkret bir tələb irəli sürülüb. Bu tələblərdən birinin birinə hökmən reaksiya alacağımıza əminik. Bu da beynəlxalq təşkilatlara, o cümlədən Avropa Şurasına və ATƏT-ə yönəlmiş tələbdir. İlmar Fətullayev iki tələbindən biri bilirsiniz ki, o idi ki, siyasi məhbuslar problemini bu təşkilatlar hansı mexanizmlə həll etmək istəyir, onu konkret olaraq irəli sürsün. Yəni, dəqiqləşsin. Bizdə də belə bir fikir formalaşıb ki, beynəlxalq təşkilatların apardığı iş yetərli deyil. Mən xüsusi olaraq belə deyək, xüsusi cığallıq eləmək formasında demirəm, amma sizə açıq deyim ki, bax, mərcəçilərin axırıncı hesabatında deyilir ki, vəziyyət pisləşib. İnsan haqları sahəsində Azərbaycanda vəziyyət pisləşib. Axı, nəyə görə qarşılıqlı əməkdaşlığın mövcud olduğu dövrdə əməkdaşlıq pisləşməli idi? Deməli, mexanizmlər düz deyil. Deməli, əməkdaşlıq işləməyin forması düz deyil ki, deməli, biz deyil ondan narazıyıq ki, məhz düzgün işləməməyin, yetərli işləməməyin nəticəsində deməli, vəziyyət pisləşib. Hətta cəmiyyətdə belə bir fikir də formalaşır ki, bu belə Azərbaycan hakimiyyətinə şüurlu olaraq güzəşdə gedilir. Burada Avropanın neft-qaz maraqları, tutaq ki, Qərbin özünün strateji və neft-qaz maraqları, bunlar da daxil olmaqla, yəni Azərbaycanda demokratikləşmə əslində bizim beynəlxalq öhdəliklərimizdə prioritet məsələ deyil. Hakimiyyətdən beynəlxalq reaksiya hələlik yoxdur. Hələlik beynəlxalq reaksiya yoxdur. Bizim tələbə açığı sor. Aksiyamızın ümumi məqsədi Eyvula bəyə dəstək vermək ki, həmin aksiyaya qoşulmuşuz və diqqəti həmin tələblərə, onun tələblərinə yönəltməkdir. Bizə elə gəlir ki, məsələn, Avropada artıq Azərbaycan soydaşlarımız aclığa başlayıblar. İlmar bəy tələblər arzular səs başlamasından siyasi məhbuslar başlayıbdır. Yəni, biz elə gəlib bəlkə də yerinə bir çox adamlar, ona razılıqlar belə çox yığılmaqdadır və bu şəkildə gedərsə biz ümid edirik ki, reaksiya da alacaq. Bizim indi sərbisi cavab bəndələr öptə. Neçə gün mü? İkinci gün oldu. Dört tane kızı var, üç tane oldu. Bu muhalif. Gözünün kapakta aşağı olurdu. Hani bir şey böyle de ya. Bir de başka şey gelmiyor. Çok aşağıda. Ne kadar da tercih edin? Yukarısı da eşit olurdu. Aşağısı da erdi. Bu ev topusunda bir eşit. Görmez. Artık yüzün erdi ya. Eşit yok. Nasıl öyleyse biz daha hızlı bırak ve sana girişti. Bunları da açmak. Bayaqdan deyir ağrıyıram, biz inanmırıq ki, sənin sifətində heç ağrı. Oturun, biraz. Ne diyor? Ne soru yardım edin? Siz de yine vurun. Yine vurun, ben yine görürüm ki. Bu ağaçta da dertli yok o zaman. Ne vurun, glukoz yok. Sezgin şartı şu glukoz yok. Yok olmaz ha, bunu vəziyyətli ancak maalesef olmaz. Hadi onu kalkan bir şey, gel uzar, istemiyorlar onu. Ver yine de durmadan. Yine olmaz. İstemiyorum. O ya davam edir, ya arzunu ya da dağıdır, o şeyin olmaz. Arzunu biraz qalsın da, arzunu anlatma, gələ deyiləsin, ona nə? İtiraz aksiyası edir o. Yəni, iğnən o yatacaqsa da. Yaxşı, yaxşı, eyni, istəmir, məşbuq olmaz. Siz ancaq müayənə edin, daha arzunu. Hə, eyni, olmaz. Olmaz. Sən də təşkil. Niyyət oluyor ki, Nazik öldürək sonra? Başlayın, amma çox iyidir, hə? Çox uçak gəlib uzanmıyor, neyim? Sən ne evi görüyorsun lan? Evi yıkıyorum. Ben bir yıkıyorum. Ev yakında durdum. Ha burada yakında. 90-60. Ben böyle normalde 135 yıkıyorum. Standartlar. Tövbe tonuna git. Pisleşirse. Yok ya dayandırmalı ya da iğne gelmeli. Hayır da eksin. Acılı dayandırmalı. Ya ölmeli ya saati. Ya dayandırmalısın ya da. Bu ayırtılır. Ölme kadar. Ben biraz zürriyetle özü de zeyv adam, dar ahtaz da korkurum. Günahımı yüz elde.
Doktora Arzu uzat zaman olur. Bu da ümumiyyətlə bizi müayinə etsin. Sizə informasiya. Yox, siyəti. Yaxşı bağlı, ama. Yani sözünüzü biz Fethullah'ın vəziyyətini ben dikkatle sahibim. Getmişsiniz onun yanına. Bugün de telefonu ile qatil yarattı, danıştı. Necə döndü durumda? Özüm normal durumu, hal-hazırda həkim nəzarətindən. Yani gündəlik çəkisi ölçülür. Daim orada sanitar tipisi var. Ha, orada yerleşti. Orada yerleşdirilmişdi, yani ayrı bir şəraitdə. Daim həkim nəzarətindədir. Və biz müəssisənin rəisindən də xahiş eləmişik, Avtomobillərlə, Mavi'nlə də. Mütəmadi əlaqə saxlayır. Nə lazım orada demiş ki, bizə də müraciət edəsi. Eyni zamanda Elmar xanım olur, lazımına gəlir. Dərmana hələ ehtiyacı yoxdur. Yəni, ehtiyac olduğu təqdirdə dərmanla təmin olmasına bağlı tapşırıq verildi. Yəni, hal-hazırda vəziyyəti normaldır. Osman çox yüksək postu, vacibdir. Xüsusiyyəti var. Bu istəsə Avropa qurumlarından Elmar Fethullahyevin tələbini ora çatdıraq. Çünki tələblərdən biri aydın da hakimiyyətə olan tələblərindən cavab biz gözləmirik də. O ümumi tələb. Tələblərdən biri odur ki, siyasi məhbuzlar üzrə problemin həlli üçün konkret mexanizm ortaya qoyulsun, var mı belə bir şey? Çünki o Elmar Fethullah vicdan məhbusudur. Ekstrem yana əgər istəyirsə Elmar xanım, Elmar Fethullah aclığa dayanır, biz də bunu istəyirik. Mən hətta bir illi rayda olasıdır, hər yerə xəbər də yollandırıram, adamlarla danışıram ki, biz aclığı burada davam etdirməyə hazırdır.